Özbaşına su xətləri çəkilir. Xətai rayonu PD qəsəbəsindən biz görüntünü təqdim etmişdik əslində. Həmin videonun davamı olaraq Mürvət getdi, ora vətəndaşları dinlədi ki, problem nədir? Niyə bu vəziyyətdədir? Kimdir günahkar, kimdir müqəssir? Azərsunun da mövqeyini almışıq. Baxaq. Bura Xətai rayonu UPD qəsəbəsidir. Bu ərazidən də su turbası gedir. Bu da turba turbasının vəziyyəti. Elə bir nə bilim, 40 ayaqdır, osminoqdur, nədir burada? 50 dənə turba gedir. Bir dənəsində əlavə çəkmək istəyirlər. Görüntülər paytaxtın Xətai rayonu Nazim Şirov küçəsindəndir. Yaşadıqları ərazidə su xəttinin mövcud vəziyyətini çəkib göndərən vətəndaşlar iddia edirlər ki, əksər insanlar əsas xəttə qanunsuz qoşulmalar ediblər. Bu da müxtəlif vaxtlarda müəyyən problemlərin yaranmasına səbəb olur. Qışda elə bir vəziyyət yaranır burada, kaş görəsiniz. Su basır evləri. Görün, neçə dənə turba ayrılır buradan aşağı məhəlləyə gedir. Buradan bir başqa bir turba çəkilib getsə, bir 100-liyinə, 150-liyinə, oradan paylana bilər daha doğrusu. Səriştəsi çəkilib, bəli. Yəni, baxan olmur. Su idarəsi gələnə kimi bura evləri su basır. 530-luq turbadır burada. Bunlar balaca xəttlər hamısı birləşib ona. Sizin istəyiniz odur ki, bu birbaşa bir xəttlə getsin, oradan ayrılsın. Bəli, bəli. Bir xəttlə getsə, orada paylansalar, bölüşsələr suların, bizim də canımız rahat olar. Dalbadal axır, qırılır, sınır, tökür. Həftə ilə də biz əziyyətləri, zülümləri çəkirdik. Bu boyda əziyyət çəkib yol düzəldirlər. Sağ olsunlar. Qardaş, indi bunun da çarəsi var da. Gör neçə dənə durba, neçə saydı. Heç bilmirsən kimlərə gedir, hara gedir. Biz demirik ki, getməsin. Hamı su istəyər. Bir xətti versinlər 50-lik, 70-lik, 80-lik, durba. Belə texniki şərtə uyğun olaraq sumu çəkərlər. Belə qalbinə, belə hörümçək toluna uyğun belə olmamalıdır. Analiniyana çəkilməlidir. O şeylə, kabel gedən turba ilə su çəkiblər. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayılı deyir ki, illərdir bu kimi hallara qarşı mübarizə aparılır. Bakının kənd və qəsəbələrində bəzi vətəndaşlar fərdi qaydada normalara cavab verməyən standartlarda çəkilən su xətlərindən istifadə edirlər. Bir nöqtədə müxtəlif ünvanlara fərdi ayrı-ayrıq da xətlər çəkilir və bu xətlərin də hamısı ilə yerin üstündə çəkilib, tez-tez qəzalar baş verir, su itkiləri baş verir. Eyni zamanda şaxtalı günlərdə bu xətlərdə donma halları baş verir ki, bu da vətəndaşların su təhsilatının pisləşməsinə, su itkilərinin artmasına, eyni zamanda düzgün çotun qurulmaması səbəb olur. Qurum rəsmisi deyir ki, hazırda Azərsu Açıq Sənədar Cəmiyyətinin hazırladığı tədbirlər planına əsasən investisiya layihələri hesabına bu kimi qanunsuz şəbəkələr ləğv olunur. Tamamilə mərkəzləşmiş, tikinti norma və standartlarına cavab verən xətlər çəkilir. Bu işlər bitəndən sonra vətəndaşların öz başına su xətti çəkməsinə ehtiyac qalmayacaq.